Azərbaycan çempionatında Gəncə klubu Bakının Murovaz Terminal komandasını qəbul edib. Komanda ilk dəfə olaraq doğma azarkeşləri önündə rəsmi oyununa çıxıb. Gəncə Olimpiya İdman kompleksində keçirilən görüşə maraq kifayət qədər böyük olub. Qarşılaşmanı Azərbaycan Voleybol Federasiyası və Gəncə şəhər rəsmiləri də izləyiblər. Maça fəal başlayan qonaqlar ilk setdə 25-18 hesabı ilə üstün olublar. Murovaz Terminal ikinci hissədə də inanlı oyun nümayiş etdirib, 25-17. Sonuncu setdə də rəqibinə ciddi müqavimət göstərə bilməyən meydan sahibləri bu dəfə 18-25 hesabı ilə məğlub olublar. Beləliklə, qarşılaşma Murovaz Terminalın 3-0 hesablı qələbəsi ilə yekunlaşıb. Əlbəttə, nəticədən razı qalmadım. Oyun ərzində bir neçə texniki səhvə yol verdi. Azarkeşlərimiz qarşısında qələbə qazanmaq istəyirdi, lakin alınmadı. Gələcək oyunlarda uğurlu çıxış etmək üçün çox çalışmalıyıq. Yaxşı nəticə əldə edə bilmədik. Qızlar döyüşdü. Çoxlu səhvlərimiz məğlubiyyətimizlə nəticələndi. Çempionatın ilk oyunu idi. 2 aydı məşq edirdi. Bir dərzədəmiz var idi. Əsas oyuncularının bir zədəri idi. Ona baxmayaraq, bizdə heyətdə oyunsuz olduğunda 6 nəfər oynadı. Yəni, yedəkdə oyunsuz yoxdur. Ona baxmayaraq, qızlar çox yaxşı oyun göstərdilər. Mən hamısına razıyam. Qızlarını təbrik edirəm, qızları təbrik edirəm. Gəncədə Gəncənin azarkeşləri ilə oynamaq asan da olmadı. Amma yenə də öz gücümüzü göstərməyə bacardıq. Və 3-0 qələbə ilə ayrıldıq oyundan. Qeyd edək ki, Gəncə Azərbaycan çempionatında yeganə bölgə təmsilçisidir.